Baş sponsor Hell. Xüsusi sponsor Norm Sement. Rəng qatan sponsor Panda Boya. Təşkilatı dəstək Macera Klub. Gedir gelir Nərbalanın canı için, aha, verip kızı Melisanı balanaza, aha, pul ne kadar desem var, mal ne kadar desem var, pul ne kadar desem var, mal ne kadar desem var, belə kız üçün er ne kadar desem var, belə kız üçün er ne kadar desem var. Bəxtinə bir bax gedir, keyfdədir, yazıq gedir. Bəxtinə bir bax gedir, keyfdədir, yazıq gedir. Melisa. Melisa. Sen de öğrenemedin de bu gelin adına. Ne olsun Melisa? Melisa bana yemek ver de. Getirirəm Nərbala dayı, getirirəm. Getirin, getirin. Öldün qırıldın ağzından, getir. Ay kızım, bunları saxla. Dilim dodağım quruyub, gel çay getir. Nərbala dayı, bunların hamısını atam göndərib. Heç olmasa siz de çay alın da. Vay. Gördün nəri bundakı dili? Gördüm. Az ged onda su getir. Yeri. Yeri. Su olmağına su var ama gaz gəlmir deyə kaynamamış su da ona görə. Gördün ay nəri? Bax sana deyirəm inanmırsan. Deyirəm ki bu gəlində bu boydana bu boydana dillər var. Yaxşı sən qızıdır da bilmir deyən. Sakin ol. Bekki. Sen seni bekki. Lazım gir. E durmuş sən. Yaxşı. Ay kızım. O dedin ikra getirmişti, imkanını dedin. Ged o ikradan getir, ye, gel. Yeri, yeri. Nərbala dayı, o ikranın stroku keçmişti deyən atmışam. Ne atmasam bala, ikranı? Hə. Ay kızım, onun 1300 manat kıymeti vardı. Nərbala dayı, dedim birden zəhərlənərsiniz, ona göre hamısını tulladım. Vay, vay, vay. Ay kızım, zəhərlənəcəkdim, 60 manat verip mədəmi yozduracaqdım da. Da 1300 manatlı ikranı atarlar ki, ne? Bəs ərin balanasan sən, hı? Yəqin burada olar. Dey burada. Vay! Dayam, ey ayda da yerdə oturmuşam, stol əlim çatmır. Bu qurban olum sən. Gəl bura. Gəl bura. Gəl bura bana, gəl bura. Gəl bura. Ay, burat inanın burnu. Heç olmasa gəl mənə dinən ki, ayda yanında oturma. Anlamadaş. Ay, kök dərman. A, non yetdiz qor. Yaxşı dana ta, gəlməyəndə özü göstətmə. Görmürsən bunu, he? Yaxşı, yaxşı, qoçuqəyimizi yer bir tikə. Az yeri, yeri həyatda ocaqqala çaydanı qaynat, yer, yer. Dur, dur, Melisa, dur. Ay ana, ay dədə, mənə də nəsə verin də yeyim, acından ölürlər həyatda. Ay bana, o boyda imkanlı qaynatın var, ged yi də onu. Asatirin deysən qaynatın, ged yi ilə də onu yıxırasın, fəransətsiz. Deyirəm ay nəri, elə görməmiş adamsan, elə görməmiş adamsan. Dedim sağ o vaxtları nə qədər ikra vermişdi. Elə danışırsan, elə ikra deyirsən, gələ bir ikrazat görməmişsən. Sən dedin, az-az elə danışırsan ki, sənin dedin nə ikrası? Badımcan ikrası vermiş, de mənə. Elə də dedəm deyirsən, gönlədi. Dedəmin adını çəkmə. Nəyə, mənim dedəm sənətkar idi. Nə sənətkar idi? Sənətkar. Aktyor deyildi, canım sənki. Reisor, reisor, neyse şey de ondan da dövdü. Neydi? Neydi? Dedin ömür boyu 40 yıl berberin yanında uçurik işleyip. Axırda istedi üzü 40 yıl bir defa. Onda da o kadar kesti vere yapıştırdı. Bu tarafı kesti vere yapıştırdı. Axırda kanakmadan öldü. Olmaz öyle sen dedinden azaz. Ona bakın. Ha dedim ki benim dedemle işin olmasın. Eşittin ağzımı acıdırma benim. Ne ne ne? Ay balanaz, bak sen anadan olanda dedem öyle sevindi ki nevesi olup. Deyir
bilirəm sən nə vaxt bizi baba nənə eləyəcəksən, qucağımıza nə vaxt nəvə götürəcəyik, ha? Ay mama, ay dədə, mən hələ özüm uşağam, mənim uşağım olanda qucağınıza götürərsiniz. Bəs məni indi kim qucağına götürəcək? Qaynaton! Qaynaton gəlir! Ay bana, gen otur da, imkanlı adamdır, gen otur da onun qucağımda da. Niyə getmirsin, hə? Dədə, bir şey fikirləşərəm. Əksi görməyi, bir şey fikirləşərəm. Qışqırma şansına sənə. Yaxşı, ağzı inərim, ağayton. Olmaz elə sən o toyuq dimdiyi noxşan uşağından. Gel bizi yandırın da. Başladı yine, özün yandı da. Yandır görək. Nane ne danışır, kim ağladır yine səhər səri? Sən görüm. Gel. Yaş görək de lan. Yandı, gel. Sağ olun. Allah'ın təşəkkürləri. Alamayaraq, siz sağ olun. Oy, deyirəm ay nəri, görəsən bizə yardım düşür. Düşün, düşmün ha. Düşün, ha, düşün. Dörd dənə evimiz var, ha? Niyə düşməsin ki? Dörd dənə? Nə? Ay dədə, hanı yedi dörd dənə evi? Mən görməmişəm o dörd dənə evi. Ay bana, biri toyuğun hinidir, düz deyim. Biri itin qaldığı balaca evdir. Biri qoyunlar saxladığımız evdir balaca. Bir yanı da bu. Bir də düşün. Çirikli qoy görə nə deyirdin ha? Ay nəri, deyirəm o yardımın içində görəsən makaron var. Çoxdan da makaron yemirik. Olar deyək, nə? Başa düşmürəm, siz yardımı nə inirsiniz? Atam hər ay sizə bazarlıq eləyir də, Nərbaladayı. Gördün? Nəri var? Ay gəlin, nə göndərib sən atın? Sushi göndərib, nə bilim, muşi göndərib. Mən sushi yiyəm biləm, bala. Yalandan o çiğ balığı bükmüsüz qara zalentiya, zalentasını da yemək olmur. O, içində qalan o dənin dünün də töktüm toğuqlara. Əsəbləşmə, əsəbləşəndə qarının gedir. Cəhənnəmə gedir. Mən özüm verəcəm cavabını. Verəcək. Az, sən elə danışırsan ki, təkcə sənin dədən bizə nəsə göndərir. Az, bəs bizim ona göndərdiyimiz o bankalar, balonlar hamı? O atam gilin ərzaq göndərdiyi bankalar idi da, sağ olun, siz də içi boş geri göndərdiniz. Yaxşı, qaynanıma cavab qaytarma gilən ən. Yaxşı, mən sahibdir. Gördün. Gördün. Günah mənim oğlumdadır, onun günah yoxdur. Hə, mənim günümə bax, hə. Ay nazı, günümə bax. Gör kimlərlə qohum olduğu. Hələ sən inanırsan, bunlar toydan qalan quymağı yillər. Bu nə qazan, bu nə qazan? Qədir, Melisa zəng elədi. Dedi ki, balanaz ağıl dişi çıxarıb. Mən də eləmədim təbbəli, hədiyə bişirdim. Ay, ağıl dişi? Hə, biyabırçılıq. Mənim dostum tanışım bilsə ki, mənim kürəkənim ağıl dişi çıxardım. Mənə gülərlər, ayıb da, bu nə də? Kişi görək, sən də dostların gülmək elə bildilər. Ay, gülməlidirlər də, gülməlidir. Ay, Qədir, deyirəm ki, o şəhərdə nə qədər evimiz var, hə? Bəlkə birini verək bunlara, qoy bizə yaxın olsunlar. Mən də hər gün qızımı görüm də. Evadı çəkmə. Vermədim, o boyda pahalında ev verdim, hə? Qızıldan untaz verdim, çıxdılar untazın üstünə, qırıq-qırıq elədilər. Hələ o şlang var, untazın yanındakı şlang. Nəri bana belə ki, o qızıldandı, onu oğrada apardı özünə, qızıldan dişlər üzətdi. Bu yabırçıq kimi ayıbdır, nə ev, hə? Bir dəfə də o balanazı otusturdum qabağa, gələndə yolda qaylar saxladılar, mənə cərimə yazdılar ki, qabaqda uşaq otusturmuşam. Bunlar belə də, görün, mən kimdən qohum olmuşam, mənim kürəkənmə bax, ayıbdır, adam sarım bara. Dədə, dədə, kamil yardımlarımızı gətirib, gəlin. Az gəlin, gəlin, gəlin. Gəlin, gəlin, bana gəlin. Az gör, nə gəkən şeylər gətirib. Gör, nə çəkanıb qədər, kes bir yana. Ay, çöl doğuşanı, deyil. Yaxşı, yaxşı, görəsən makaron var. Az var, var, var. Deyirəm, sağ olsun Kamilə, sağ olsun ki, o bizim abinə sevindirdi, sağ olsun. Hə, vallahi, sağ olsun. Deyirəm, Aynəri, sənin gözün nə vaxt doyacaq? Nə vaxt doyacaq, dana? Bax. Şəhərdə maskasız gəzdin, dedin qədirin qudasıyam. Şəhərdə tualetə girdin, pulun vermədin, dedin qədirin qudasıyam. Sənin bax bu gözlərin nə vaxt doyacaq, mən bilmirəm. Sağ elə yaxşan qoymuşam, evvəl, qısa nərbala. Az yeni qardaşından danış, o yanvar, fevral, firudindən danış. Uzaqdan gələndə ceyran peçin oxşayır. Sən get öz qardaşından başından danış, mənim ağzı başdırdım. Kamil, sağ olsun. Az aparın, yoxun evə bana. Yiyən, içən, tez edin. Kimdir o? Bu qədər məllim. Gəl bura, gəl bura, gəl bura. Ben deyirim, məllim. Köç bura. Sənə qurban olaram. Ay, bir də qədər hə. Hoş gəlirsiniz, məzənin başı. Kamil? Kamil nə də? Sağ olsun Kamil nə də? Utana, ayıb da, ömrü boyu mən sənə yardım göndərmişəm, hə? Sənin gözündən gəlsin o qara ikralar, o axsatrin balıqlar. Kamil nə də? Kamil nə də? Mən paçaşqı verəm, nə bunlar edir, hə? Bunları mən göndərdirəm də. Amma sənə bir dənə hədiyəm var. Nə hədiyə? Nərbala, hədiyəm var. Hədiyə, dənə gəldi, dənə gəldi. Gəl, gəl, yumum, yumum, yumum. Kamil, hə? Nə hədiyədir, gəlir mənə. Budur Thank you.
Qaşqayın dili çöldədir yenə də, Teymuraz ayrı dildədir yenə də, Surqutun üzünü görməyib heç vaxt, Ancaq Rusca danışır bədbaxt, Rusiyyətdə olmayıb heç vaxt, Ancaq Rusca danışır, buna bax. Anası qalıb bir tərəfə, qaynanası bir tərəfə, Mam qalıb bir tərəfə, Svikrovu bir tərəfə. Ananın alladır başın, qaynanaya alır maşın, Mamanın alladır başın, tövşəsinə alır maşın. Qaşqay! Ay, qadiri! Aaa! Nə olub? Dur da! Nə olub, kifayət qoxdum, ə? Necə yuxu görürdüm, ə? Papalı gördüm rəhmətliyə, ə? Götürmüşdüm, ə, qucağına. Göyə atırdı, tuturdu, atırdı, tuturdu. Necə vurdunsa, papa şirib pıltı ilə bıraxdı məni yerə. Ay, dilə ətəyindən uzun. Bilirsən nələr olub? Nə olub? Bilirsən, tez duran qardaş, gec duran qardaşın başına oyun gətirir. Baa, nə edib qardaşım? Yatdığım yerdə qulağımın dimində su şırıldadı. Ha? Eləməyib, amma eləyəcək. Xəbərim var, karantinə görə ehtiyacı olanlara 190 manat pul verirlər. 90 manat? Hə. Bizə düşmür də kifayət. Mən dilimə görə pensiya alıram bax, hər ay. Bilirəm də, bilirəm bizə düşmür. Amma anaba verəcəklər. Doğru. Ona görə də tez tərpənmək lazımdır. O başı gədəbək kartofunu oxşayan qardaşım var, ey. Bizdən tez tərpənib, arvadı pişirib pulu əlindən alacaq. Mənə bax, səncə qardaşım mənə o şərəfsizliyə eləyər? Hə, düz deyə o şərəfsizliyə eləməz. Amma ondan hələ çılaqlıq görmək olar. Doğrudan, gəl gedək mamanı götürək. Gedək, gedək. Götürək, bütün karantini bizdə qalsın. Gəl gedək. Dur gedək, gedək. Ana torpaqlara ey vermərəm səni Yerin qollarımın ay balam arasındadır Bab Qardaş anayım bab Ay təbi sularla ey Bələ suyun gözlərimin ey qarasındadır, ay aman ey, ay canım aman ey, ey. Bravo Famil, sağ ol Famil. Kəs bu günləri görəydin, ay pap. Ay pap. Ay, mən aşıqəm, ey, borc olmaz Dost dostundan, ay, balam, bac almaz Mən aşıqəm, ey, borc olmaz Dost dostundan, bac almaz Verən evlad nə qədər, ey, vəfəl yolsa Ey, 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 ey Evlad nə qədər, ey, vəfəl yolsa Verən ata yanalar qoca Zaman aman ey Sağ ol Fahim Bedad aman ey Zaman Aman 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 ay da Dibi Aman ey Sağ ol Fahim Spasiba durukmur Spasiba Fahim Sen ki beni kövrettin Fahim Öpürem öpürem İndi maaşı alım edeyim, özüm sənə xəcalətimdən çıxacam. Xələşə burad. Sən ki məni gərdin, sevindirdin, papam yadıma düşdü. Sağ ol. Ümumiyyətlə, valide... Ümumiyyətlə, övladın borcudur ki, valideyni heç olmasa ayda bir dəfə yada salsın. Spasiba, spasiba. Sazmı oynayım, sağ ol. Karantinci. Nihat, ne приедем? Ah, если б ты... Теймураз? Теймураз? Ah, сирота. Сирота, если б ты знала. Что любимая, почему начальница? Нас начальница. Я с
Osman'ı gövəlir. Yaşat boy verdin, gəlirik. Ayaz qazalı niyə priyedim? Niyə priyedim? Az qulaq az. Ay mənim uca dağ başında bitən qanqalım. Ay mənim yanvar fevral ayında sudan çıxan ilan balığım. Mam, ya dinən ki, bu az təminatlı ailələrə 190 manat dengi dayıdır. Dağ, eşitmişəm ki, mamama da verirlər. Sən bir dənə qəşən yemək pişir, aparaq ora, mamanın başını pişirim, 190 manatı alım da, da. Deymuraz, o tipə dengi istəyir. Sənin canın üçün az, papavun papamın görü neydir? Elə bilirsən ki, özümə gəl atmışam maşının qabağına pulam. Da. Ne taz, axırıncı dəfə Manaf ağa evin maşının qabağına turladım özünü. Bu gəlin maşının qabağında kukla olur, həmin kukla kimi məni qayb bütün kəndi gəzdirdik. Olmuyor. Bir yabır oldum, yox sənin canı üçün mamadan alacağım pulu. Yapadılmışdıq. Azatlı talkavalca bilmirəm mən. Gir səni yemək pişir, gedirik tez elə. Dur ayağa gedirik, hə? Yemək pişir, mamın başını pişirə. Gir, gir, gir. Yaşay sulu yemək elə. Altın üzük yeşil kaş, ayran anlar ona. Kababı neyi burnunuza deyən kimi? O saat halı ilə bunu özünü çatdırdı. Ana indi yadınıza düşüb, hə? Ana düşüb yadlarına. Yadımıza düşməyib. Yarım saat bundan əvvəl. O da kifayət məni durquzdu yuxudan. Hə, keç, keç. İzdirəşdi, mama, izdirə. Sirsən? Deyirəm ki, mama, pepel olsun bunun oğul başına. Ona görə sadist, ha, Milaya sadist. Mama, ona görə ki, mama bunun indi yadına düşür. Amma... Mam, həmişə mənim yadımdadır. Dünən gecədən sən mənim yadıma düşmüsən, mama. Yuxuda görürəm ki, rəhmətli papa keçib qoşunun həyətinə toyuqların yumurtasını yoxlayır. Hə? Onda bildim ki, mama, nəsə şad xəbər olacaq. Düzünü, skajı neçədir? 70. Yaxşı da, mama da. Neşüti də, neşüti. Doğrudan neçədir? Ay, qardaş, düz deyir də 70. Bu boyda ağ bir çey ananın sözünü heç nə eləmişsiniz ey ortalıqda. Ay, o, ay bala, valla atazın görünə and olsun ki, 70-dir. Çatmadıq yenə. Gördüyün bacımın fərasətini, üç şiş kebabı 120 manatı necə sırıdı? Mama, xəbərlər deyir 190. Atı qvariş 70? Ha, avala, bu xəbərlər məndən yaxşı bilir mənim yaşımı. Bax, bugün mənim 70 yaşım bitir. Ma, 590 manat nə oldu? Mama, 590 manat nə oldu doğrudan? Ay, mama, bunların dərdini mən bildim. Bunlara 190 manatın iynə gəliblər bura. Bilirsən, karantinə görə 190 manat verirlər, ha? Mən də elə bilirəm ki, analarını təbrik eləməyə gəliblər. Heç sizdən gözləməzdim. Yox, elə mən sizdən hər şey gözləyirəm, sizin kimi qardaşlardan. Siz ki, ananı gətirib yezinə evinin küncünü atıb, gedib arvatlarınızın isti qucağında rahat-rahat yatırırsınız, ha? Mən sizin kimi qardaşlardan hər şey gözləyirəm. Nə bilmirsiniz, ana nə yiyir, nə içir, nəyə ehtiyacı var? Bəlkə ana oğul həsrəti çəkir, hə? O pul alınsa belə, biləsiniz, ha? Oradan sizə bir qəpiyi də düşmür. O qazanda bilmirəm nə gətirmişsiniz. Qoyun bu qazanı bura, çıxın gedin. Dəli. Qazan boşdur, bayaqları almışam, evə aparırdı. Avala boşdur. Bak. Oraya kebabdan səhətdən doldurun, içini aparın. Ne, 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 mama, xoş. Ne, ne. Oturun, oturun, yiyin, için gedin. Spasiba, ey mama, spasiba. Mama, happy birthday to you. Mama, ye, mama. Halada bir et varsa, et varsa. Ver geçey, ben kebap pişirim. Böyle her şey size kurbandır. Orada da var, mangalda gel. Dur, dur, dur. Salam əleyküm, əziz və dəyərli dostlar. Nəhayət ki, biz Azərbaycanda yeganə hel içməyən bir dənə adam tapmışıq. Gəlin görək, bu nöhün hel içmir. Qardaşım, nöhün hel içmişsiniz? Mən hel sevmirəm. Bəli. Çünki hel sözündə 4 hərf var. Ha, yetimsən. Elə bir dənə tutarlı əsas gətirirəm ki, cəmaata maraqlı olsun da, necə 4 hərf var? Siz mənə söz verdiyiniz kimi 3-4 dənə hel verməsəz, gedib hər yerdə deyəcəm ki, məni hel sevməyən adam kimi təqdim edib qurma qururlar. Gələ, gələ, baxam siz, gələ. Götür iç, iç. Amma bayırda bacıda içmə də, görən olar. Ya, son masa gedir, sujetin bundan alaq da səbətli bir dəm. Hə, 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 iç. Demədilər, burada içmə. Ara, sənə demədim içmə. Ara. Hə, ay yetimsə, ay yazır. O hel içdi, sən ona çata bilərsən. Baş sponsor Hell.
Emine kim, Ezme değerli dostlar. Hamımızı salamlıyorum. Bize mermat verin, belki bu evde panda var. Kardeşim, bize panda hakkında mermat verin. Hayır, o yönetir kilavro ve ağzıma girdi. Ha, buyur kardeşim, danışın. Pandanı görüp beğenmeyen yoktur. İstediğin rengi de kompüter vasitəsilə sifariş verə bilərsən. Mənə baxın mənim kardeşim, başa düşməyin. Bu 07'dir ki bunun benim her renginden sifariş vermək olsun. Ama bu ne lan şuna ki? Bire gidiyor ha. Sen pandan vurup kurudup divara vurursan. Ha? Bəli, istediğim yere de vura bilərəm. Pola vuraram, patoloka vuraram, darvazaya vura bilərəm. Ala bu çaşı bala. Bu ne deyil ala? Sen heyvana əziyyət verirsən, ha? Ora vura vurursan. Çaşmısan sen? Yok kardeşim, heyvan nedir? Bu boyadır, kraskadır bu. A panda kraskadır, heyvan değil. Aa şirin, bu kardeşimiz panda boyasından damlıyor. Bəli, bəli, bəli. Hey, ben elə bildim heyvan alıp getirmişsin. Ha, bağışla, vur vur bunu çekek. Ev yok da gelmişim, vur vur. Demek aziz tamaşaçılar, pandamız dediğin kimi kardeşimizi yakırsan divara. Yok şirin, alemi vurdum ben birbirine. Ara boyan değil. Kardeşimiz dediği kimi pandanı vurursan hem divara hem çöle istediğin rengi de kompüter vasitesini almak olur. Ne bak hey çözüyle. Renk katan sponsor Panda Boya. Böyle mesel var babalarımız demiş. Usta beğenmez hiç zaman ustanı. Hiç kim hiç kime meslehet görmezsin. Niftulla usta arzuman ustanı. Usta kimi maskalanan uğrular. Adice bir işte bacarmır bular. Döyülmeyi söylmeye her zada. Öğrenip arzuman da niftulla da. Usta da arzuman da niftulla da. Maria xanım, bu ne güzel oteldi, ne seviyelidi. Bu biz remont eliyen oteldi. Oy net, слушайте, siz remont elediğiniz oteli çoktan dojdi kaparı be. Yoji kaparı. Ne de dojdi. Dojdi da, yağış şey. Vot, bildim. Ben sana baktığımda dedim ki, aparım normun simetlerini satma. Şimdi yetti mertebe çiçeri, bizim üstünde necə diyansın? Yaxşı da, tek yedi monpulun, bir yerde xaricde duydu. Ну хорошо, хорошо, ладно, хватит, да хватит, бестерин de. Qulağısın mene de. Bu siz mene demiştiniz ki, Maria xanım, teze basini dikmek için biz geri dincelmeliydi. Vot. Men de apardım sizi kız qalasını gezdirdim, gezdirdim. Şirin pambıq aldım size, aldım, da. Sonra Arzu, sen mene demiştin ki, baldızımın altı barmağı var. Üstünde gösterme Maria xanım, izah olsun. Ну хорошо, да хорошо, ладно, göstermirəm de. Dedin evde kalıp, beni fikir yaparım da. Apardım onu da kestirdim. Neprawine gıvar bu. Bak indi de getirmişim sizi en güzel. Bak burada en güzel atellerin biri diye. En güzel. Bu geçen burada dincelin. Gaydan kimi de ya ничего не знаю. Basen etik merisiz. Все. Baş üstte. Maria xanım. Bu otelin kravatları, döşeyleri bu enlilerden değil, reklamda gösterilerden. Doğrudan. Evde ben ölmüşüm o setkalı demir kravatlı yatmaktan. O kadar küreğimi püsküne koyup, küreğim riyaziyat defterine okşayayım. Deşik, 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 deşik. Nusio, ben sözümü dedim. Bu basenini dikmelisiniz, dikmeseniz yesi, ben kitayski ustalar getireceğim. Basenini diktireceğim, orada da sonra sizi boğacağım. Yok, yok, Maria xanım, arkayın olur, eriyeceği fırsat. Da. Bir tane mesele var da. Pulumuz yoxdur. Mənim vapşe pulum yoxdur. Nə pulum var idi? Olan qalan pulumu hamısını göndərdim arvadıma. Saçı tökülür. Dedim get başıma tökəkdir ha. Yoxsa hər gecə durub yanımda dazbaş adam görəndə elə bilirəm Roberto Carlosdan yatıram. Hə, üstündə göstərmə. İlaq olsun. Qulağımı çək. Qulağımı çək. Maria xanım, mənim də pulum yoxdur. 3 manat 40 köpük pulum qalmışdı. O da 2 dollar elədim attım evə. Dedim birdən qalxar. Hə, bizə 5-dən 10-dan verginə gedək şaşqalaq yumurtalaq. Akşam otelde bu tok çayınkinin içinde kaynadık ya az kalmıyor. Suşi, sen duraksan. Durak nedir? Dışı ne zaten? Burada zaten biz platna diye. Zaten biz platna ne dedi şimdi bu ye? Biz pul da, biz pul. Şeyde pulsuz da havayı da. Burada. İstersen yumurta ye, istersen sosiska ye. Что хочешь ye de. Doğrudan. Ну хорошо, в общем, ребята, siz gidin geçen çimin temizlenin. Вот ben de sabah geleceğim siz için geçen temiz paltalar alacağım da. Çok sağ olun. Bu tarzı, у тебя какой размер? Размер? Да. Razmer, büyük kardeşimden bir razmer balaca. O suçu ben senin kardeşini görmüşüm. Yok, hem ona paltar alanda, ona dar olanda götürüp ben giyinirdim. Ha. Böyle tahmini böyle olur, Niftulla kim olur? Benim kimi? Ну, Niftulla, какой у тебя размер? Какой у тебя размер? Размер, да размер. Ölçü, ölçü. Maria xanım,
Abetten kabak 34. Aha. Abetten sonra 42. Büyüyürüm de karnım çıkıyor. Ой, слушай, сен мені точно жавап бер де. Какой у тебя размер, Нифтула? Нифтула yok, ey Maria ханым. Нифтула не де? Uzaktan bakanla bir iç çağırırsan, Нифтула. Тула yok. Нифтула. İki tane L, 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 L. Нифтула. Хорошо, хватит, да? Одно L или два L. Какая разница? Он сонда Нифтула. Йо-йо-йо, Тула за дөр. Нифтула де. Вот, все, хватит. Спор елеме. Сіз гейдин. Ой, хорошо, ничего, динжелин. Вот мен де гейдим. Геленден сонра отелин пулны өзім вереджем. Хорошо, ребята. Мария ханым, бір дене шеер вар, оны сана дейін. На, скажи, скажи, скажи. Дөзілмез үрейлер, кырылан гәлбләр. Seni yüreğimde saklayacağım. Ve? Bizim muhabbetimiz ebedi olsun, benim gözü avtoşlasın. İşte. Neyse düz gelmedi bu şey. Onu düz bilmiyorsun, da şeyden ki sef düz gelmedi. Neyse Maria. Hıraşı hıraşı ulan, hıvay. İdisi, idisi artık. Maria hanım, helalik. Sağ ol. Özünden mi gayet ol? Dastı için. Senin nişni kadar var. Hoş bahsedin. Güzel. Dastı için, dastı için. İdi, idi, adı hanım. Kirindi. Hıraşı idi, adı hanım. Bildim de, gidirim. İpten çıkma, beni mecnun. Ben görüm bana tepki hakkında kanun. Bir oğlan, sever mi? Kim ona yakın onu da seçer mi? Olabilir. Ama üreye emir olur mu? Emir eder. Ama tuvalinde bul olur mu? Gönle aldın gönlü gözün. Şanlığından dünya mı? Gel gel maramım gel gel. Ceyranım gel. Gel gel maramım gel gel. Ceyranım gel. Çık Tarifullah. Olaydım serin yok ey olaydım gözlerine dolaydım. Çık da! Erzurman bilirsen ne oldu? Traf tutuldu. Da o bak diyeceğinde böyle olacaktı. Gire bakın suyu kutarsın sonra çıkarsan çık da bir saat gözlemirim seni. Aa gel beni de. Bu seviyeli otel diye nece su kurtaracak? Burada bir tane bak olmur ki. Her adama bir tane bak koyulur. Doğru da. Bilmirdim, bilmirdim. Git Sev, git. Trafı aç yine sonra gir. Aaa! Nifdolla! Ne diyor ki? Burada yüz kırkan, diş şotkası, şampun var. Diğerdim ben de alardım. Senin de ha bunlar. Yok ey benim dur. Yakin kimse koyup gidip de. Qo Maria xanıma deyim elə bilər ki biz oğurlamışıq. Dinə, dinə. Qo Diyan. Alo. Zdraste Maria xanım, narahat eləmirəm. Hə, eləyirəm. Onda bir dənə söz soruşum. Maria xanım, burada hamamda üz qurxan var, nə bilim şampun var, diş şotkası var. O yollar kimindi? Bizimdi. Bizim. Hə, burada hər şey bizimdi. Hee, çok sağ ol, çok sağ ol, çok sağ ol. Maria hanım diyor ki orada ne var hamsı sütünde. Ali yakşı, bizim de şey. Sağ olsun Maria hanım. Kulak az, onda biri ne var götüreyim. Davay. Değil bizimdi. Onsuz götür, da ben lan. Evde balış bir de neydi dört nefere. Götür, götür. Götür, götür. Zimbalı da benim. Diyan, diyan. Kulak az, aşağıda sintizatör görmüşüm, onu da götüreyim. Sintizatör, gedey, gedey, gedey. Gedey, gedey. Ne var götür. Hamsı, kaydın kravata köme gele. Здрасте. Салам, хош келдіңіз. Спасибо, спасибо. Менің іштерім бұрда да. Вот сіз зәхмет болмаса, олардың шотын мен дейерсіз. Мен де қалқым деймін, бұй қазірлаштыңдар. Олар кетіпләр. Хесабларда 9000 манат әлейір. Что? Что вы говорите? 9000 манат. Какой 9000 манат? Сізде бұрда қиметтер бере баққа дөрді ақы. Неге бақалашты? Бұлар 9000 манаттық бұрда не әлейбілер ке? Не не әзейлер? Кроватың дөшейінден тұтмыр, пенцерінің рашоткасына зән ачып апарыблар. Hələcə bir qabındakı qara kloki da götürüb aparıblar. Nə danışırsınız siz? Foyedəki röyalar aparmaq üçün yükdaşıma xidməti çağırmışdılar. Güzdən aldıq əllərindən. Hələ kağıza da yazıb vırıblar ki, Maria xanım deyir, oteldə nə varsa, hər şey sizindir. Suşay, mən skazala? Bəli. Mən skazala, şto, hər şey sizindir? Mən skazala? Mən skazala? Niftonla! Salam, dəyərli tamaşaçılarımız, hər vaxtınız xeyir olsun. Səhər-səhər avtobusda mənim yol pulumu verən Namiqin baş sponsorluğu ilə Xoruz Banı verilişi efirdədir.
Dünən maska ala bilmədiyim üçün metroya minə bilmədim deyə verilişim də olmadı. Siz də 2 saat boş studiyaya baxmısınız. Düzdür, buralar biraz tör töküntülüdür. Uşaqlar çörək zad yedilər, ona görə də tör töküntülünü tapışıracağım, yıxsınlar. Bir də bildiyiniz kimi, dəyərli tamaşaçılar, son verilişimizdən sonra bizə saysız hesabsız məktublar gəlib. O məktubların ikisini yazanı oxudum. Allah'a tapşırmışam o iki məktubu yazanı. Amma geridə qalan məktubları da oxuya bilmədim ona görə ki, kiril əlifbasına yazıldığına görə. Dəyərli tamaşaçılarımız, indi istərdim ki, reklamlara ayrılırıq. Amma heç kim Səbət TV-yə reklam vermədikləri üçün birbaşa müxbirlərimizə bağlanırıq. Qılmana bax, qılmana bax, yetimçə doktor olmadı. Şirində paniyatqaya bax, söz yazdı şair olmadı. Axırda əl bir oldular, jurnalist müxbir oldular. Axırda əl bir oldular, afiris müxbir oldular. Deyirəm şiri, siyah bax, hey siyah. Allah hərək adam boğulur, gələ sən də boğulur da. Öf! Dehşet, dehşet. Diye an onunla kim böyle olacak? Diye. Atası olanlar. De, de, de. Şimdi zencime bak, ata mukamı. Buyur, buyur, buyur. Kılıy, de. Sen can telefonu tez götür. Ne? Allah kövrəyirəm de, ben atam ağzı işten kimi kövrəyirəm. Sen can götür. Ay yazık. Yazı. Götür, götür. Demeyi demirdin ki, benim atam yok değil. Ben atadan bir haberim. Bir haberim? He. Allah atamdan da elə bir xəbər döyürəm. He. Onun kritikasını, zasulqasını bilirəm. He. O şimdi bilmirəm nə yiyir, nə giyinir, harada qalır. Doğrudan. Ha, belə də laf bir xəbər döyürəm. Ala götür də bunu da. Ala yer ala. He, götür telefonu. Ala yer ala, götür telefonu sen, da. Ay Şirin, sen bilmirsən ki mənim telefonumun yes knopkası düşüb içəri, yesi basan bilir. Gözlə, düzəltdirəcəm gözlə. Gözlə də mən yetimçə, gözlə. Bara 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 bara. Ha, başladı da. Alo. Bəli qardaş, salam mələkim. Nətərdir, nətərdir. Sizlə danışan Zonguldak Tibb Universitetinin məzunu, Qəssab Klinikasının baş həkimi Uzman Qılman Hoca Zərəvşampurdur. Bəli. Sizə qara ciyər qoymuşdum. Aha. Şirin, deyir, mənə qara ciyər köçürmüşdür. Qara ciyərin arasında quyruq qoymuşsan. Sən canı üçün. Bir sən nədir bu? Gedib şey almışdıq ha, quzu. Kebab eləmək. U götürüb qoymuşam xəstəyə. Vay, vay, vay. Qardaşım, sən başıma dönərəm, heç yerə demə. Mən o dəyişərəm. Hə, bir yerdə sənə mən qəşəng ciyər kebabı. Yox, yox, şeyə qoyduğum ciyəri yox, hey, başqa ciyər. Hə, oldu, oldu, özüm eləyərəm, özüm eləyərəm. Bir anın ölsün, anın ölsün. Problem sən səfər eləmişəm, heç yerə, səfər eləmişəm. Hələ, olsa bir dənə mənə atarsan qabağa həll eləyərəm söhbəti. Gəl, gəl, sən də ki, nə deyəmsən, gəl. Gəlləm, gəlləm, gəlləm. Gəl, çıxaq, gəl. Şirin. Gecələr bulaq başı, on zümzüməsi ilə. Hala, bir dəqə deyən qılı. Nədir o? Biz bura nəyə gəlmişik, hala, hə? Sən həkimsən, nəyəm jurnalistsən, nə çəkəcəksə çəkək, çıxaq qırıq, hala da. Mənə bu karantində sən başmış gətirəcəksən, hə? Ay yazıq, ay yazıq. HMS-lə icazə al, rahat çıx da çölə. İcazə al? Hala, mən heç məktəbdə fəaliyyətə getmək üçün müəllimdən icazə almamışam. Sən nə danışsan, hala? Doğrudur musun? Düzün sonra peşman oldun. He. Nə bilim, attım başqasının üstünə də, hə? Fırlattım söhbəti. Şirin, biz sən nöhün gəlmişik. Hə? Mənə bir dəqiq kişi yazıb, 105 yaşı var. 105? Gəlmişik qol çəkməyə. Həqiqətən görək dərdi nədir, şəhəri nədir, bizi nöhün çağırıb. Həm də Şirin, qulaq asın, uşaqlar. Gələk qəşəng çəkək, sonra gələk kanaldan maaş alaq. Sən canı çox pulum yoxdur, 3 gündür şalvarım ortadan partlayıb Şirin. Gedirəm kanala, oturmuram ki, ayıb olar. Ayıq usta parlam, edin. Hala gedək, mən dəyim, baş almaq. Düzək, çəkək, gedək, maaşımızı alaq. Şirin, bu qardaş deyəsən bizi axtarır. Hala, bu dələ. Bir yəni mikrofonu ver, mikrofonu ver. Salam, mələkim, qardaşım. Haş ol, haş ol. Ay, yazıq, yazıq. Ha, bu it dövrün mikrofondur, mikrofon. Tükünə allanmışsan. 80-də. Salam mələkim, əziz dəyərli dostlar. Hal-hazırda biz seyirindik, qardaş da bizim yanımızdadır. Ala, nə edirsən? Qardaşım, babu gəlmişik çəkməyə. Ona zəng gəldi. Bəli. Sən zəng eləmsən? Bəli, biz zəng eləmişik. Yazıq xəstə adam yazığın sevincdən oraya patlayıb ölür. Sizin başınıza oyun açacağım. Şirin, qaç, sən ölürsən, öldürəcək bizi. Şirin, qaç. Ala, deyə, ala. Qaç nə də, ala? Buyur. Şirin heç məktəbdə idman dərsində qaçmayıb, ala. Qaç nə də, ala? Sən qaçırsan, qaç. Şirin. A? Nə oldu atam? Daş qayaya rast gəldi. Ayaqqabın çatladı.
Mənim ayaqqabım bəkdir. Ay cəmat, ay cəmat, kömək edin, Şirinin oturacağı qırıldı. Ala qaçın, qaçın. Qaçın, qaç, gəlir. Ay yazık, yazık. Arzuman taş düşsün mənim başıma. Sən demə Maria xanımın gülə qarşı allergiyası var idi. Doğda. Hə, bir puket ramaşka gülü aldım, verdim Maria xanıma. Sən başladı askırmağa. Askıran kimi hasar uçdu, bildi ki bunu normla tikməmişəm. Keyfiyyətsiz hansı semetlə tikmişəm. Vay, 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 vay. O sənə evvi başıma uçuldar, Uçuldu da, uçuldu, hə. Bir dənə böyük eskavator götürdü, getdi çilim çilik elədi. Aa, hayıf o evden, hayıf. Evi yok, evi yok. Ekskavatoru çilim çilim geldi. Ha, ben evimi norm simentiyle dikmişim, onu topla da vursun dağılma. Ha, ona göre. Uşaksan, dur dur işimizi görek. Git normları getir, gelin. Bir tane bunu dur. Gelin, gelin, gelin. Hususi sponsor Norm Siment. Ulduz ayandan gelir, yine Napolandan gelir. Hamlet'in hiç vecine değil. Hamlet'in eş vecine değil, Valalya, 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 Valalya. Titan Titan'dan gelir, Titan Titan'dan gelir. Hə, qardaş, qələbənin kurguna sağa, ayısı, Zərdabı küsəsi. Bu dəyik. Mindərdə düşmüşəm, bilən yoxdur. Bilirəm, bilirəm. Yasamaq rayonudda, bilirəm. Ayana bu yarım, niyə gəlməz oldu? Aşdıqca dağlar görünməz oldu. Ayana bu yarım, niyə gəlməz oldu? Ay, bu nədir, ha? Bu nədir yapışdırmışsan divara? Nə yapışdırmışsan divara? Bu nədir yapışdırmışsan divara? Şirkət açmışam. Ayıq sürücü şirkəti. Adı da Ulduz. Haa. Ulduz ayaq sürücü şirkəti. Şirkət açmışsan Ulduz. Ay qız, başqa vaxtı mənə deyirsən, pulum yoxdur. İndi burada anabara edidin. Hə, gedib mən sənin üçün aldığım nişan üzüyünü satıb alçımsan o şirkəti. Çünki sənin kişi başı. Hardandır pul? O nişan üzüyünü toya bir gün qalmış, ciyəri axşamına satdın, hamısını vermədin arağa, hə? Bütün pullarını. Mənə yazıq getdim, o işçiyin araqlar var idi. Onların putulkasının hamısını yığdım, apardım, izdavat verdim, onu punlaşdım. Doğrudan, fişir ver, fişir ver. Deyirəm, necə arzum idi mənim, necə arzum idi ki? Həsə. Biz o restorana girəndə, bizi elə elan eləsin ki, otamada. Bax, məsəl üçün, alqışlayın. Ay cəmahat, özə hamı ayaq üstə alqışlasın. Bəylə gəlin zala daxil olur. Hələtər oldu ki. Mən də yazıq canım. Girim ərimin qoluna, girim zala. Qismət olmadı da mənə də. Başa düşməm, nətər oldu, biz hələ pəncərədən girdi. Çünki sənin başımızala tək girdim, tək. Mən haradaydım bəs? Yerə soxum sənin boyu bu. O bizim yanımızda mələk paltarında uşaqlar var idi ya. Onlar sən gətirdə sürütdə. Birinci mən girdim. Yaşı gəlməz, sürütdə. Nə olur, mən indi 50 qram içmişdim də. Mən içdiyim araqların putulkasının puluna özümə şirkət açıb, adın da Ulduz Ayıq Sürücü qoymuşsan. Əcəb eləmişəm. Elə ondan sonra qoyardın Hamlet Ayıq Sürücü xidməti. Qələtmə Hamlet. Atdan yazardın ki, sən öləsən, bildin? Sən öləsən. Ay, Alkaş. Sənin adıvı çəkəndə burnuma uca arağın iyi gəlir. Adıvı tez-tez deyəndə dilimin üstündə arağın tamını hiss edirəm. Mənim ərim sənin qədər içən olsaydı, ay Hamlet, onu yanıma buraxmazdım. Vah, elə ərimi yanıma buraxmadın ki, getdi Ukraynada arvad aldı evləndi də. İndi də Natasha ilə gedir, o ənə gelir, bir ənə gelir. Ağır yaşım da, gedir, gözlə. Olmaz ənə sənin o üç qulaq da dünlər. Şşşt, yalnız, var iş var.
Alo, bəli. Kimdir? Ulduz ayaq sürücü xidmətidir, bəli. Kimdir? Necə? Kim sənin başıma? Gör nə deyir məni gəl. Kim var, ver, ver, ver. O sözü gedir arvadımı da, bildin? Səni gəl, gör nə deyir. Kimdir? Sən də içmisən, piyansan, mən səninlə danışa bilmirəm. Ayır. Ayız zəng eləsə söhbət edərim. Ayır. Ver bana. Ayzündür. Ver bana görüm kimdir o. Tamam. Mənim başım götürmə belə şey ha. Nə deyir az o? Bilmirəm, içkili bir ağzına gələn deyil mənə, söhür bayaqdan məni. Ha, içkili deyəndə ki, ay qız, ayıq sürücü açmışsan, sən içkili yığmalıdır da. O ayılandan sonra sən niyə yığsın ki o? Aa, doğrudan e. Yığ, təzədən yığ. Yığın, mən də baş qoymuşsan ki. Yığ, yığ, gəl 5-10 matımız olar tez elə. Ya, nömrəsi yazılıb da bura. Düşüb. 97, ya. 3, 4, 5, 6, 7. Yaxşı, ha? Alo, qardaş. Çox üzr istəyirəm. Bayaq 2 dəqiqə bundan əvvəl zəng eləmişdiniz. Mən sizinlə çox acı danışdım. Hələ bildim yoldaşımdır. Hara? Hə, üzrlü san. Hara lazımdır? Sürücünü hara göndərim? Bir dənə adres edeyim mənə. Hara? Hə? Hə, bildim. Restoran orası da. Ürəyin çəkilsin. Sağ ol. Ürəyin. Hamı. Haradır? Git. Gələ bu adresi. Hə. Yazmışam bura. Restoranla yan. Amma hamı, hə, qurban olum, içmə ya. İçmək nə də bu? Ailə biznesidir. Gedirəm burada zamana. Sən içmə. Yalvarırım sən içmə. Qoca canavar. Ona söz deyirsən mənə. Tələ deyirəm. Mən getdim. Sən cavab içməyəcəm. Sən cavab içməyəcəm. Ayıb getdim. Get. Samavar almışam. Bilənim yoxdur. Min dərdə düşmüşəm. Bilənim yoxdur. Ayana gedənim, gedib gələnim yoxdur. Ayana bu yarım. Niyə gəlməz o? Salam əleyküm qardaş. Salam əleyküm, xoş gəlmisən. Üzr istəyirəm, deyəsən gəl düz gəlməmişəm. Düz gəlmisən. Deyəsən ayıq sürücüsən. Bəli, bəli. Ayıq sürücü xoş gəlmisən. Gəl bura. 005 bir dənə xotta kansını vur gələrəm. Ha, mənim gözüm üstə. Mən demək istəyirəm. Qardaş, üzr istəyirəm, mane oldum sözə. Söz deyirsən? Yox, yox, söz deyirəm. Sizi tanıdım. Hə, xoşum gəlir sizdən. Görüşüm sizlə. Salam əleyküm. Sağ ol, siz balon toyunda. Çox sağ ol. Gözəl sənətkarsınız. Sizin o bir mahnunuz var. Daroqa ana zava kimin ya? Hə. O İlariz Məmmədoğlundur. Daroqa deyə-deyə getdi Amerikada indi. Hə, İlarizdir. Yo, bildim. Yadıma düşdü. Sizin mahnı bir hansıdır? Sənətkardır da. O külək hayandan əsdi, kəmər belimi kəsdi, məni acıb gedimi sən dedin. Saxla, o da İzzətdir, o da dostumuzdur. İzzət, mən sizi mənə tanıyıram. Mənki bağda güldü, ayqız, ayqız, adım nədir bağda güldü. Görmüşsən, güllərin içində bağda tutmuşam. Öfürəm, öfürəm, öfürəm. Balovun toyunda, balovun toyunda. Deyəsən, piyan dövürsünüz, ayaq sürücünü neyinirsiniz ki siz? Piyanı böyle vururuq, görünmə alın. Vurursan? Yo, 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 vuran belə olmur axı, qardaşım. Yo, mən özüm də vuran oğlanam, işə görə vurmuram. Abi piyan bilsən necə olur mənim qardaşım? Abi bir danışanda tüpürə-tüpürə danışım. Ha, nə bilim, bir özü qucaqlayım, başlayın ağlamağa. Sonra deyirəm ki, anam mənim üstümdə o qədər əziyyət çəkib, anama qurban olur, ana sağlığına vurur. Belə piyan olmur. Gəl çıx da, bax. Allah, nə üçün biz də 100-100 vururuq da yavaş-yavaş. Sən deyəndən var, ha. Allah, onlar tonla vuranlardır, yeşiklə vuranlardır. Doğrudan deyirsən. Bir yəni bəlkə qardaşın 50 vursun. Problem yoxdur. İşləyəm, amma bir yəni 50 gedərəm. Sənətkarlarla içmək başqadır, qardaş. Xoş gəlmisən. Mən səni bir yəni harada görəcəm. Vur getsin, vur getsin. Bir dənə qaşa sağlıq deyən vur getsin. Elə yaxşı sənətkarla, yaxşı müğənni ilə, yaxşı oğlanla nə gedər, nə gedər. Sənə sağlığa, sənə gəl. Sağlığın üstünə çıxdın. Bir dənə 50 buradan çox maçı çıxacaq. Deyilən sağlığa, deyilən sağlığa. Oy lələ. Elə beyinən ki, yanan evin üstünə pajarın üstü döktü. Qaçıq elə. Elə getdi. Qaçıq elə nə ilə vurursunuz ki?
Bir maşallah verəndə nə öyrən istəyir? Ay ya mən. Qalaş ondan bir dənə pribor gətir. Ya zaksiya bığınan getmir çıxarı. Qaman deyim. Nə öyrən istəyir? Bu yeyə var ha. Göy alma ola. Bax dilim dilim deyirsən. Quru nanə, üstünə limon. Bir yanda nə? Alça dediyin gəlsin sən. Alça. Alça. Bir dənə orada quru nanə ilə alma alça. Aa olamaz. Rəşad. Götür gəl. Ay lələ mən işdəyəm. Bir dənə süzürəm. Bir dənə. Amma bir yana vurum. Bir də çox vurum. Sağlıq da olsun sənə. Qardaşım, bir meyvələrdən 3 meyvə var. Hə. Üçü də balam yeməli. O ilə elə bir baba, bir dənə mən sənə sözdüm. Qoy bura bura. Həmişə gətirirdim, bunu heç gətirmirsən. Sağ ol mənim qardaşım. Qaqa, gör nə deyirəm. Bir gün qaçaq yoxdur ona görə. Vuranda var ha, vuranda. Göy alma ustola gəlmədsə, elə bir göyə raket buraxmasan, içində kosmonavt yoxdur. Sən canın. Bu dəqiqə göy alma ilə araq bilsən nəyə oxşayır? Bu qaynar təndir çörəyin içinə nehrə yağı qoysan əriyir gedir. Bu elə gedir. Sən sağ ol. Sən sağ ol, bizə qulluq eləyən elə oğlandan sağ ol. İyən sağ ol. Hə, öpürəm. Öpürəm. Almadan get, almadan get. Gedirəm, gedirəm. Qardaşım sən də sağ ol. Sən də. Nə bir o deyən? Nə? Nə? Öpürəm, öpürəm sənə qurbanlar. Vallahi yavaşamsın sənin də. Ay lələ. Tamam ver. Göndərmişəm bunu ki, içkili adamları aparsın evinə eşiyinə. Gəlib özü otur burada, yiyib içir kimi mənsə. Rüfət Axundovdur bu. Rüfət Axundovdur, görmürsən? Rüfət ayıbdır, sənətkar adamsan, içizdirmişsən bunu. Ayıbdır sən üçün. Ay bacı, 50 qram araq içib, bir bağlaca de. Nə 50 qram araq içib? Ortada mən bilmirəm nə qədər içir. Sənə bir dəfə dərs olmadı, toyda oxuyurdu ne? Gəldi mikrofon bağlı doğradı, apardı getdi. Dərs olmadı sənə. A doğru şək salayda ya. Hə, budur da. Ana mikrofonum hanı? Mikrofonum hanı? Durun, dur aparım sizə, durun, durun. Bacı provan var? Var, var, var. Dur mənə tut. Mexanika sürə bilirsən? Sürürəm, sürürəm. Sürə bilir, arxayın ol. A nə yaxşı. Hamlet. Hə. Sənə demişdim axı. Səni bir də belə piyan görsəm, sənə bir kəllə vuracam. Bir kəllə vuracam. Hit dilində oxuyacaqsan. Dur ayağa görüm. Yaxşı görüm. Dur ayağa. Sən çaxala hə. Mırmır ki nade, mırmır ki, mırmır ki nade, mırmır ki.